Yevlax rayonu Meyvəli qəsəbəsində 118 fərdi yaşayış evinə təbii qaz verilib. Qeyd edilib ki, bölgələrdə aparılan qazlaşdırma işləri bu ilin sonuna qədər 96%-ə çatdırılacaq. Qəsəbədə qazlaşma işlərinin icrası üçün ümumi uzunluğu 10.164 metr müxtəlif diametrli polad və polietilen borulardan istifadə olunub. Bununla da Yevlax rayonunda qazlaşma faizi 98,5%-ə çatıb. Rayonda qazlaşdırılmayan cəmi 4 kənd qalıb ki, onların da gələcəkdə dövlət proqramlarının həyata keçirməsi zamanı qazlaşdırılması gözlənilir. İlin əvvəlində Cənab Prezidentin müvafiq tapşırığı olmuşdu ki, yüksək yaşayış binalarında qazlaşma və digər kommunal xidmətlərlə bağlı tapşırıqlar olmuşdu. Ya artıq ilin sonuna bizdə 340 yaşayış binası artıq qazlaşdırılıb və ilin sonuna kimi də əlavə bir 3-4 binanın qazlaşılması gözlənilir.